Rusiya prezidenti Vladimir Putin ölkəsinin ABŞ qarşısındakı hərbi üstünlüyünə danışıb. Putin Rusiyanın hipersəsli sistemlərinin ABŞ-dan daha güclü olduğunu deyib. Sistemlərimiz yuxarı sürətlə uçur. Bu təkcə hipersəsli yox, qitələrarası raketdir. Artıq Rusiya da hazır vəziyyətdədir, Putin deyib. Prezident hipersəsli silahların mövcudluğunun perspektivli silahların hazırlanması sayəsində ABŞ-ı qabaqlamağa mümkün olduğunu vurğulayıb. Artıq belə sistemlərə sahibik və tarixdə ilk dəfə yüksək rəqabətli silah sistemlərimizdə əsas rəqibimizi, ABŞ-ı qabaqlayırıq.